Qaravanlı elatının Gölçən kəndinin qəhrəman zabiti şəhid Ruslan Ramizoğluna yazmış olduğum şiir. Ruslan, Vətən savaşına qatılan gündən birbaşa ön xəttdə durub Ruslan, döyüşdə peşəkar bir zabit kimi uğurlu planlar qurub Ruslan. Neçə şəhər alıb, neçə kənd alıb, sədası hayları təşvişə salıb, bəzən də düşmənlə üzbəyüz qalıb, onların belini qırıbdır Ruslan. Torpağa bağlıydı təmiz qanıyla, o bir tarix yazdı adı sanıyla, Laçın bölgəsində öz taqımıyla düşmən cəbhəsini yarıbdır Ruslan. Ağdərə Talışdan gəldi xəbəri, Tuqovşan oldu son döyüş yeri, düşmən qüvvəsini oturdub geri, çox ağır zərbələr vurubdur Ruslan. Dağlarda döyüşdü, dumanda, çəndə, hər zaman gedərdi taqımdan öndə, ana, mən şəhidəm dediyi gündə, düşməndən haqq hesab sorubdur Ruslan, düşməndən haqq hesab sorubdur Ruslan. Allah rəhmət eləsin, məkanı cənnət olsun, nur içində olsun. Vətən sağ olsun. Vətən sağ olsun.